Bizim məmanlarımı bilirsən hamısını. Hansı məmanları? Qaçıb yava gələrim, ixtiyarım. Əmim xalam bilir. Oy! Qaçıb yava gələrim, ixtiyarım. Ay, yenə qurban olum, ay arzu. İndi oxuyacağım, mənimlə bir yerdə oxuyarıq, yaxşı? Yaxşı. Mən səni çox sevirəm. Mən də. Yıqışan qızdır, buna baxın. Maraldır, maral. Öpürəm səni, gülübüm. Şənə qurban. Sabahınız xeyir, əziz dostlar. Bugün gözünüz mənim səhifəmdə olsun. Çox maraqlı. Çox maraqlı, bir-birindən maraqlı paylaşımlar olacaq. O şok açıqlama deyirlər, nə deyirlər, elə bir şeylər olacaq.